Salam değerli izleyicilerim, hər birinizi xoş gördük. Bugün mən sizlər üçün çox sadə və tez başa gələn çiyələkli piroq hazırlayacağım. Piroqun xəmiri üçün bizə lazımdır 2 stəkan un, 5 ədəd otaq temperaturunda olan yumurta, 200 qram şəkər tozu, yarım armud stəkan duru yağ, 100 qram ərinmiş kərəyağı, 1 çimdik duz və 1 paçka qabartma tozu ilə 1 paçka şəkərli vanilin. Yumurtaların üzərinə 1 çimdik duz, şəkər tozunu və vanilimizi əlavə edib, bunları mikser vasitəsilə həm ağarınca, həm 2-3 dəfə kimi kütləmiz artınca çalırıq. Baxın, gördüyünüz kimi ağarıb, həm də kütləmiz 3 dəfə kimi artıb. Bu cür ağaranda artıq yarım stəkan duru yağı, ardıca ərinmiş kərəyağımızı da içərisinə əlavə edirik. Bir dəqiqə qarışdırırıq, çox qarışdırmırıq. Unumuzun da içərisinə bir paçka vanili tökürük və bunları ələkdən keçirdirik. Bir dəfəyə əlavə etmirik. 2 stəkan unu biz 3 dəfəyə, 4 dəfəyə kimi ələyərək piroqun xəmirinə əlavə edirik və bunları ya spatula qaşıq vasitəsilə və ya gördüyünüz kimi, mənim kimi çırpıcı vasitəsilə, yumurta çırpanla yavaş-yavaş qarışdırırıq. Bu cür məhlul alınmalıdır, qatı şəkildə xəmrimiz olur. Mən piroqumuzu 26 cm-lik biskvit tavasında pişirəcəm. Siz bir qədər də hündür alınmasını istəsəniz, onda 24 cm-lik tavada da hazırlaya bilərsiniz. Tavamıza yağlı kağız səririk, əgər yağlı kağız yoxdursa, onda tavanı yağlayın. Bir qədər də un və ya manna da səpə bilərsiniz ki, piroqunuz tavanıza yapışmasın. 3-4 dəfə deməli, tavamızı çırptıqdan sonra stola üzərinə zövqə görə bəzəyin. Mən çiyələkdən istifadə etdim. Çiyələkləri ortadan iki yerə bölərək piroqumuzun üzərini bəzəyirəm. Zövqə görə istədiyiniz hər hansı bir meyvədən də istifadə edə bilərsiniz. Və öncədən isidilmiş 180 dərəcəli sobamızda piroqumuzu 50-60 dəqiqə müddətində pişirirəm. Budur, artıq piroqumuz da hazır oldu. Hazır olan piroqumuzu tavadan çıxardıb, qoyuruq bir qədər qalsın, soyusun. Tam soyduqdan sonra istəsəniz, bu cür da süfrəyə verə bilərsiniz və ya zövqə görə üzərinə şəkər pudrası da səpə bilərsiniz. Çiyələk ətirli, yumuşaq və dadlı, eyni zamanda sadə bir piroqdur. Hər kəsin hazırlaya biləcəyi bir reseptdir. Hazırlayın, çay süfrəsində sizlər də nuş edin. Bu qədər dəyərli izləyicilərim. Əgər videomu bəyəndinizsə, baxdıqdan sonra videomu like etməyi, yeni-yeni videolarımdan xəbərdar olmaq üçün mütləq kanalıma abunə olmağı unutmayın. Videomu izlədiyiniz üçün hər birinizə öz təşəkkürümü bildirirəm. Sağ olun, inşallah yeni-yeni reseptlərlə görüşənədək. Hələlik!